Turan Eli qəzetinin və Eyn adlı internet TV-nin sahibi Mətləb Həsənli Məmur Özbaşınalığı ilə bağlı çərşənbə axşamı Rətidə mətbuat konfransı keçirib. Turan Eli internet TV 4 aydan çoxdur ki, fəaliyyətə başlayıb və elə bu zamandan da Gəncə şəhər icra hakimiyyətinin başçısı Elmar Vəliyevin təzyiqlərinə məruz qalıb. Buna səbəb isə adı çəkilən TV-də icra başçısının özbaşınalıqları ilə bağlı yayılan video süjetləri olub. Mətləb Həsənliyə tənqidlərə son qoymadığı halda barəsində tədbir görüləcəyi xəbərdarlığı edilib. Prezidentə və baş prokurorluğa müraciət elədim ki, Elmar Vəliyev artıq bizim fiziki cəhətdən məhrəmimizlə çalışır. Və dünən mənə Gəncədən AXCP üzvləri mənə məlumat verir ki, Mətləb bəy, artıq sənin yəni, uşaqlarınla bağlı, uşaqların harda oxuması ilə bağlı deyə bilə araşdırma bağlı. Hansı məktəbə gedirlər, harda oxuyurlar, uşaqlara qəbul olur. Yəni buna qədər bunlar gedir. Ən rahat variantda mənə deyirlər ki, ölkəni niyə tərk edəmişsən? Mətləb Həsənli şəhər rəsmilərinin bu addımlarını tənqidlərə son qoydurmaq cəhdi adlandırıb. Amma TV tənqidlərə son qoymayıb. O, 2006-cı ildən fəaliyyət göstərən Turan Eli qəzetinin 5 ay öncə bağlandığını nəzərə çatdırıb. Mətləb Həsənlinin sözlərinə görə bu il avqustun 16-sında Gəncə icra başçısı keçirdiyi iclasda şəhər prokuroru və polis rəisinə jurnalisti susturmaq göstərişini verib. Avqustun sonunda Mətləb Həsənliyə qarşı Cinayət Məcəlləsinin 221.1-ci xuliqanlıq maddəsi ilə cinayət işi qaldırılıb. Buna səbəb kimi isə Mətləb Həsənlinin Həcər Məmmədov adlı qadını döyməsi göstərilib. Mətləb Həsənli bunu siyasi sifariş sayaraq əsas məqsədin tənqidlərin qabağını almaq olduğunu söyləyib. Həcər Məmmədovadan ifadə alınıb, sentyabrın 11-də Mətləb Həsənli ifadə vermək üçün Gəncə polisinə gedəcəyini söyləyib. Bizi ən yaxşı susturmanın yolunu yenə deyirəm. Sağ olsun elə Zakir Qaralov da, Dövlət Başçısı Məliyev də. Bir daha sübut edərlər ki, Azərbaycanda jurnalistlərin təhlükəsiz yaşaması üçün ən azından qarant biləcəkləri deyil, Azərbaycan tutmaq.